Salam dəyərli Musavat.com oxucuları, bizi Facebook üzərindən izləyən tamaşaçılarımız, izləyicilərimiz, mən aparıcının Sevinç Telmanqızının təqdimatında daha bir canlı yayın verilişində sizlərlə birlikdəyik. Bugün bizim üçün özəl bir tarixdir, qanlı tarixdir, faciəli tarixdir. Ona görə bizim bugünkü verilişimiz də ənənəvi canlı yayın verilişlərindən bir qədər fərqlidir, daha dəqiq isə xeyli fərqlidir. Çünki biz bugün 27 il bundan əvvəl baş vermiş bir faciənin, Xocalı faciəsinin il dönümünü keçiririk. Millət olaraq, dövlət olaraq bugün bir neçə saat bundan öncə artıq Xocalı yürüşü də keçirilib. Döyüşçülərin, dövlət başçısının və eləcə də dövlət rəsmilərinin iştirakı ilə artıq bu yürüş də gerçəkləşib. Canlı yayın vasitəsilə telekanallarda bu barədə izləmişsiniz süjetləri. Biz bugün 27 il əvvələ qayıdacağıq. Xocalı faciəsinin, qanlı faciənin il dönümündə həmin günü canlı-canlı yaşayan, görən, ağrısını, acısını özündə, həyatında hiss edən şəxslərlə birgə, onların canlı şahidləri ilə birgə həmin günləri vərəqləyəcəyik birgə hamımız birlikdə. Bugün bizim studiyamızın qonağı Qarabağ qazisi, ehtiyatda olan zabit Zahid Qarayev, eyni zamanda Xocalı Soyqırımı İctimai Birliyi Nəzarət Təftiş Komitəsinin rəhbəridir. Zahid bəy, xoş gəlmişsiniz Zahid bəy bizim studiyamıza. Digər qonağımız isə 27 gün əsirlikdə qalan Xocalı şəhər sakini, Dünya və Qarabağ Həqiqətləri İctimai Birliyinin rəhbəri Vali Hüseynovdur. Siz də xoş gəlmisiniz. Təşəkkür edirəm gəldiyiniz üçün studiyamıza. Oxucularımıza, bizi dinləyən dinləyicilərimizə, tamaşaçılarımıza isə yaxın dəqiqələr ərzində bizi diqqətlə dinləməyi və mövzu ilə bağlı onları maraqlandıran, ola bilər bəzi detallarla bağlı bizim ağlımıza gəlməyən suallar olsun. Həmin sualları vermək istəyirsinizsə, videonun altındakı şərh bölməsinə qeyd edin sualları, biz canlı yayın zamanı onları səsləndirək. Yeri gəlmişkən xatırladaq ki, biz bugün Xocalı faciəsinin il dönümü ilə bağlı bir neçə süjet yayımlayacağıq. Video müsahibələrimiz olacaq, hadisə yerindən çəkilən görüntülər olacaq, 27 il bundan əvvəlki görüntüləri verəcəyik. Yəni gün ərzində bu mövzu bizim Musavat.com-un diqqətində olacaq. Siz bizi də Musavat.com-un Facebook səhifəsində izləyin diqqətlə. Bir daha xoş gəlmişsiniz deyirəm və mən istəyirəm birbaşa mövzuya keçək. Zahid bəy, əslində biz, yəni bizim kimi, bizim nəslin bir çox nümayəndələri Xocalı deyəndə daha çox Xocalı faciəsini avtomatik olaraq həmin tarixi xatırlayırıq. Amma Xocalı faciəsindən öncə də bir kocaman bir Xocalı var idi, hansı ki bizim çoxumuz bilmirdik. Faciədən öncəki Xocalı. Mən istəyərdim siz həmin belə deyək də dövrləri, həmin dönəmləri çox yaxşı bilən və bəlkə də Xocalını qarış-qarış gəzmiş birisi olaraq bizə Xocalının faciədən öncəki günlərini bir anladasınız. Əslində necə idi münaqişə başlamadan əvvəlki mühit Xocalıda? Təşəkkür edirəm bizi bura çağırdığınıza görə sizə xanım. Deməli mənim həyat yoldaşım da bir istəyirəm Xocalıdandır. Yəni, mən Xocalını hələ o lap tikinləmişdən qabaq, bir-bir qarış-qarış gəlmişəm. Orada çay axırdı böyük. Bizim Valeh qardaşımız müəllim bilər ki, orada gedib balıq tuturduq. Yəni, uşaqlarla gedirdik, orada bizim qohumlar vardı, onlarla gedirdik. Məsələn, örüş deyirdilər, o heyvan zadotuma gedirdik ora. Orada insanlar bilsən, çox gözəl, səmimi, gözəl insanlar vardı bir-birimizə. Bilsən, dinç durğunluq devriydi, gözəl devriydi. Bilsən, heç kəs inanmazdı ki, sabahları bizim çörəyimizi yeyib bizdən bərabər bir stolda oturanlar təzdəndən diz üstündə olacaq o çörəkləri. Heç kəs onu bilməzdi. Nə bilərdi ki, belə olacaq ki? Heç biz bir fikirməz gəlməzdi ki, bu vəhşi ermənilər, bilmirəm onları, siz vəhşi də demirəm mən, onları millət də saymıram, üzr istəyirəm. Təqri, çünki bir şey gətirim ki, buna 41-45-də Alman faşist deyirdilər o vaxtı. Məsələn, onlar müharibə eləyəndə bilirdi kimdən eləyirlər. Çox bizim filmlərdə göstərir ki, Sovet o vaxtı idi, Sovet dövründəkin dur. Nə göstərir ki, bizim başımızda qadınlar yox. Alman milləti çox belə bizim özdə Quran-ı Kərimdən götürülmüş, onlar orada konstitusiyalı, hamısı oradan götürülmüş. Çox mədəni millətdir. Amma bunlar hardan gəliblərsə, bu insanlar, mən onu bilmirəm. Hansı gəliblər? Nətər Allah Teala qurban olmalı, bunu nətlər bunları yaradıqdır. Bilsən, insan bir qabağında duran uşağa, axsaqqala, ağ bir çəyə, gəlinə, qadına hörmət edər. Amma bunlar, mən görmədim bunları da görmədim. İkinci də keçimdə mən gəlir. Bilsən, Xocalıda həmişə gedirdim. Yadıma gəlir, həmişə gedirdim. 6-cı günlər gedirdim. Sonra biz evlənəndən sonra yoldaşımla gedirdik. Onlar xalası gil orada olurdular. Xalası oğlanları, xalası qızlar gedirdi yolların evlərinə qəşək gəzirdik. Sonra el oldu ki, bu hadisələr başladı 88-ci ildə. Xocalı da elə bir yerdə yerləşirdi ki,
elə bir yerləşirdi ki, hər bir tərəfdən erməni kətləri arxadan da əhatənin içində idi. Yəni çıxış koridoru gəri əskərlərindən çıxıydı, Noragün üst tərəfindən bu tərəfdən çıxıydı və ya da gəri ağalı tərəfdən, o tərəfdən çıxıydılar, belə yollar belə, bu tərəfləridir. Ya gecəydilər bu tərəf qarqanın içindən gedirdilər, Naxçıvanın bu yüzündən keçirdilər, bizim saybalı bağmanlar bu yüzdə onadan çıxıydı. Yəni mümkün deyildi. Ya da gedir qutçulardan, malibəldən gedib o tərəfdən dağın üstündən keçirdi, mümkün deyildi. Yəni hər bir şeyi kəsmişdilər. Yəni elə bir yer idi ki, mümkün deyildi. Bunlar da ki, gözlədilər. Biz də ki, məsələn, dövlətimiz o vaxtı, bilmirəm nədir, mən ondan danışmaq istəyirəm, siyasətə girmək istəyirəm. Orada çox böyük tikintilər aparıldı. Beş mərtəbələr, gözlər hamısı. Sonra bu İraman hadisəsi oldu. Bilirsiniz, oradan qaçqınlar köçdülər, gəldilər. Apardılar Şuşaya, Şuşada qəbul eləmədilər. Qoymadı o vaxt o hökumətdə ki, bunlar Şuşaya girəcəksinlər. Sonra onları götürdülər, gəldilər ki, Xocalı, Xocalıya da qoymadılar. Təzədən apardılar Mağlubəyliyə, yerləşdirdilər ora. Sonra Mesedi Türkləri gəldi. Mesedi Türklərin apardığı yerləşdirdik Xocalıda. Malik müəllim şahiddir, bax orada olub yerləşdirdik. 80 aliyadan çox idi. Allah uşağımız yeri geçir. Onlara evlər tikilmişdi, birisinin şey geçir. Onlara yardım da aparmışam mən. Amma şeyin gücü ilə. Rus hərbiçilərin gücü ilə. Komendant çıxıb bizdə adamlar vardı, bizdə Kovalyov vardı. Kovalyovun sən o vaxtı Eldar Bağurov, millət vəkilimiz, rəhməti, Allah rəhmət eləsin. Allah verdi Bağurovun qardaşı. O vaxtı həmin xalq hərəkatında hamı qalxmışdı. O vaxtı hamının içində, o da orada Ağdamda xalq hərəkatının böyüyüdü. Başçısıydı. Gəldi orada da yardımlar da gəlirdi hər dünyanın hər birinə, onları aparırdıq, xocalarla onları da gedirdik. Hətta ki, Allah, Eldar Bağurov rəhmədə gedəndən sonra elə ki, gəldi qardaşı Allah verdi Bağurov, bu xalq hərəkatına basıcı, həbə biz onlara un tayasının içində silah da aparırdıq. Bizim bir Belarus dostumuz vardı, baş leytinant, adını çəkmirəm ki, çünki bilirsiniz olmaz adını çəkmək. Onun beteri ilə mən Xocalıya silah aparmışam. Un tayaları şeylər içində, meşoqların içində. Silahlar aparmışam, qundağını çıxardıb aparmışam oraya. Yəni, belə şeylər gedirdi, amma Xocalı birisinin nətərdir. Xocalı getməyə bilərdi. İstəsəydilər. İstəsəydilər. 19-unda Durdana xanım bizlə danışanda, əgər 9 batalyon vardı Ağdamda, 9 yerli batalyon, hələ Bakıdan da gələnlər, texnik azad, istəsəydilər, onu kimsə istəmədi. Biz oradan kətikdən keçib gedirdik Xocalıya. Bax, sən məlum bilir, biz ora gizli gedirdik. Biz oranı 5 dəqiqəyə alardıq. Deyirdik, Xocalını da yolunu açardı, Xocalı bir nəfər də ölməzdi. O məqamlara bir daha qayıdacaq Zahid bəy. Mən istəyirəm Valeh bəylə də fərqli olsa da bir başqa məqamı danışım. Çünki sizi biz illərdir Azərbaycan mətbuatı olaraq tanıyırıq. Sizin hekayənizi, ağrılı hekayənizi hansı ki filmlərə mövzu ola biləcək, hansı ki belə deyək də tarixi əsərlərə mövzu ola biləcək bir hekayəniz var. 27 gün əsirlikdə qalmışsınız və sizin əsirlikdə qalma hekayənizin özü, başlanğıcı belə əslində çox ağrılı bir qədər də bəlkə romantik, biz qadınlar sevirik o cür danışmaq, amma başlanğıcı bir qədər romantikdir. Bilməyənlər üçün xatırladım, necə olmuşdu sizin əsirliyə, əsir düşmə hekayəniz, Valeh mənim? Mən əsir düşmə hekayəm, yəni bu haqda biz deyirsiniz, çox yazılır, fərqli filmlər də çəkilibdir. O vaxtda Xocalı faciəsi baş verən günü 25-dən 26-dan keçəndə biz evdə oturmuşduq, yəni rəhmətli yoldaşımla qəflətən başladı, eyni tərəflərdən, yəni mən deyərdim ki, Xocalını hər tərəfdən mühasirəyə alan ermənilərin bəlkə tanklarının arasındakı məsafə 15-20 metr olur bir-birindən, təmiz hər tərəfdən. Toplardan, tanklardan ateş açıldı, biz məcbur olub çıxası olduq. Çünki bizdə o silah yox idi ki, onlara müqamət göstərək. Hətta bizim uşaqlardan küçə döyüşlərində olanda bizim uşaqlardan ikisi getdi ki, tankın heç olmazsa birini partladılar. Elə olurlar, Eldarla Aydın. Heç birinə xəbər də yoxdur. Burada küçə döyüşləri getdi. Küçə döyüşlərindən sonra Zahid müəllim dediyi kimi Xocalının hər tərəfindən çay axırdı. O çayın qovuşan yeri vardı. Tərtər çayına, Qarqar çayının qovuşan yerində biz insanları başladıq. Yəni biz cavanlar, mən də hamı kimi camaatı çaydan keçirməyə, qocaları, qadınları, uşaqları
kesirdik. O dövrdə də elə bir qar yağmışdı ki, elə bir Allaha qurban olum, elə bir ki, bu faciəyə görə yağılmışdı da qar. Biz cəmatı kesirdik o çaydan, meşəyə üz tutduq, Kətik meşəsinə. Kətik meşəsində o qədər soyuqdan donan, ondan sonra aralıdan ermənilər meşəni gülləyə tuturdu, orada güllə dəyib. Şəhid olanlar, ürək partlayanlar, yəni qocalar çox oldu meşədə hələ ki, hələ biz gəlib əskərənin üstünə çatmamış, hələ bərbaşda. Şəhərin özündə xeyli insanlar orada şəhid oldu, xeyli. Sonra biz gəlib hamıya da kömək edirdik, çalışdığımız gücümüz çatdığı qədər kömək edirdik. Gəldik, çatdıq. Biz haradasa Ağdamdan 3 kilometr, Şəlli Qaraqaydan 3 kilometr Xocalıya tərəf Kətik meşəsində. Orada mən bir oğlanla, Səlim adında oğlanla biz çıxdıq bir tərəfə ki, bilmirdik haradan atırlar, insanlar qırılır. Sonrasa bir tərəfi kəsə bilək də ki, cəmat keçdi. Orada çox İnsanlar qırıldı, 613 nəfər deyirlər, amma mən onunla razılaşmıram heç vaxt. Çünki orada 500 nəfərdən çox təkcə mənim yanımda şəhid olur. Düz bir talada, belə bir talada qıraqdan ermənilər meşədən birbaşa insanların komasına güllə atırdılar. Bir güllə bəlkə 2-3 nəfər öldürürdü. Bax, elə bir vəziyyətlər yarandı. Elə getdiyin yerdə bir gördüm, biri orada yıxıldı, biri burada yıxıldı. Yəni, o güllə bizə də deyə bilərdi həminki anlar, amma Allah Taala istəməyib. Sonra gəldik Qaraqayadan 2-3 kilometr o tərəfdə biz cəmatı yola saldıq. Mən üst dik təpə vardı, o təpənin üstünə gəldim, çatdım Qaraqayaya, keçdik Şirliyə. Mən gəldim ki, yoldaşım yoxdur cəmatın içində. Soruşdum, dedilər ki, qaldı orada, gələ bilmədi. Həmin vaxtda mənim atam gəl orada olublar. Onlara deyirlər ki, Valikil keçdi, gördük, buradadırlar. Atam mənə başlayıb Ağdamda axtarmağa. Mən oradan qayıtdım, güllələr insanın sifətinə qarşı gəlir, amma dəymir. Vıyırtılarını eşidirəm, yerə girir əyağımızın altına, amma dəymir. Gəldim, orada tapdım. Zahid müəllim bilər, Qaraqaydan o tərəfə bir yarğan var, büyük yarğan. O yarğanın dibində gəldim ki, oturdular. 12-13 nəfər adamdı. Mən bunları götürdük. Həm də əsgərliyim Almaniyada quru qoşundan olduğu üçün bütün taktikaları bilirdim. Bunları çox çətinliklə gətiririk. Hətta yerlər var ki, orada 300-500 metr sürünməlisən. Orada baş qaldırmaq mümkün deyil. O sürünə bilməyən yerlərdə mən deyirdim, yomalana gəlin. Mən göstərirdim. Heylə gəldik, çıxdıq. Haradasa bir 1 kilometr sat qalmış Qaraqaya. Orada bizi təmiz mühasirəyə aldılar. Orada qabaqda mənzamı uzanmışdım, bir dərə idi. Saadətin səsini eşitdim, məndən arxadaydı. Yolbaşınızın. Çöndüm buna tərəf sürünə getdim. İstədim bunu çəkəm biraz qabağa, qabaqda biraz dərin yer vardı. Oran. Yaralanmışdı mı? Güllə buradan dəymişdi, 2-3 dəqiqə çəkmədi. Bir də gözümün içində baxa-baxa şəhid oldu. Ondan sonra oradakılardan keçən oldu. Arxadan gəlib, oradan gəlib keçənlər oldu. Mənim sənət yoldaşım Akif zat yaşayır. Onlar gəldilər, Şamil müəllim gəl, rəhmətlə, mütəbbiqin müdürü. Bunlar Şamil müəllim hətta mənə çox təkid elədi. Akif çox təkid elədi ki, dur gedək, onun da şişdən keçib bir belə meyit var. Cəmat özünü çıxarda bilmir də, sən də qalasan ya öldürəcəklər, ya əsir götürəcəklər, dedim mən ya meyidi çıxardacam, ya mən də qalacam.
Sonra ben kaldım orada, indi bilmirəm ne kadar müddət keçdi. Sonra orada ermənilər gördüm, çağırır Azərbaycan dilində ki, durun. Orada hətta belə bir şey oldu, avtomatın gülləsi qutarmışdı, Səlimdə də, məndə də. Mən orada Saadətin əlini qoşarlılar tüfəngimiz vardı, o Saadət götürmüşdü. Mən onu götürdüm, 200 dəfə atmaq istədim, patronlar hamısı yaş olmuşdu yerdə sürünəndə. Nəsə, orada mən durdum, çığıra-çığıra ermənin üstünə getdim, söyə-söyə. Bunda mənə arxadan, buradan vurdular, avtomatın arxasıyla, qundağıyla. Yıxıldım, töküldülər üstümə, sonra bizi orada əsir götürdülər. Əsir götürdülər və əsgərənə apardılar. Hələ əvvəlcə çaya saldılar, Saadətində meydi qaldı orada. Sonra xəbəriniz oldu mu ki, yəni aparıblar mı Azərbaycanlar, bastırıblar mı Azərbaycan ərazisində? Çəkdirdilər orada, Ağzıbətdə dəfn olmaqda. Allah rəhmət eləsin. Mən o əsarət, əsirlik günlərindəki detalları çox ağırlı hekayədir. Danışdıqca adamın gözü doğur gerçəkdən. O hekayənin detallarını mən sonra sizdən soruşacağım. Yəni, veriliş boyunca xahiş eləyəcəm o detalları danışa. Çünki o hekayənin detallarını biz illərdə oxuyuruq müəyyən belə deyək də, elementlərindən, ağrılarından, acılarından. Amma az öncə Zahid bəy çox maraqlı bir məqama toxundu. Dedi ki, Xocalı faciəsi olmaya bilərdi. Bu cümlələri biz neçə ildir eşidirik, xüsusən də döyüşçülərin dilindən. Yəni, olmaya bilərdin, arxasında nələr yatır Zahid bəy? Yəni, nələr ola bilərdi? Yəni, hansı səhvlər var idi və onları təkrarlamasaq, bugün biz belə bir faciənin il dönümünü keçirməmiş olacaqdıq? Mən sizə deyim də, 9 batalyon elə belə demirəm, mən. Milli qəhrəman Şirin Mirzəyev, Freda Asif, Allahverdi Bağrov, Gəncər Əlşad, onun şəhidlər ölən batalyonu vardı, onlar. 9 batalyon elə belə bir şey deyil. Hayır, hamısı. Bunlar elə bir Eldar gəlib qıyasdılar. Bunlar elə belə adamlar deyil. Hamısı hazır durmuşdular ki. Ondan sonra Qatır Məmməd. Bunlar elə belə durmamışdı, Yaqub. Bunlar elə belə durmamışdı. O da milli qəhrəman Cəmalat. Elə belə durmamışdı. Bunlar hamısı hazır durmuşdular ki. Biz gerək, irəli gedik. Ha dedik, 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 dedik. Hələ mənim yadımdadır. Bizdə Spalkom deyilən bir şey vardı o vaxt icraində. Deməli, orada prezidentin xüsusi idarəsi yerləşirdi. Yəni, bunlar gəlmişlər orada, 7-8 nəfər idilər, güyəkin bunlar buradan ağaçlar. Deməli, axırıncı gün idi, ayın 25-i səhər-səhər idi. Yadımdan çıxmadım yenə kimi. Allah verir, dedi, gedim evə biraz dincəlim, gəlim. Hamımız Skamerikanın üstündə yatırdı. Qərargahda hamımız yatırır orada silahlı. Hamımız qərargahda, bu da qəmir olacaq, bu da qəmir olacaq. Yıldılar, biz ola yanından şeyin üstündə belə çevirir, rəhmətli Freda Asıf Qatiyyə, bu nə çevirtiyor çəksən burada? Camma da orada qışqırır, sən burada çevirtiyor çəksən. Nəsə dedi ki, axşama ki hazır olun, gəlirik. Əli Xocalıya hücum eləməmişdir. Belə olduğu üçün, saat 3-4-ün yarısı bir də göndürdü ana, rasiyyəyəm, uşaqlar gəldi ki, bəs komandir, bəs qışqırır ki, ki, müharisəyə alırlar. 4-3 radarları, ha, baxın, deməli təpənin dağlarına çıxırlar, ucaq tankları cürlər, yavaş-yavaş, bunları günüz girə bilərdilər. Özləri girmirlər ki, özləri şey verərlər axı burada. Hücum eləyən həmişə çox ucudur. İndi onu kadr vafsiyyələr, onu yaxşı bilir, zabitlər. Nəsə, mənə getdim tez Allah verdi gələ. Allah rəhmət eləsin. Getdim evlərinə, gördüm, uzanım, gördüm, dedim, dedi, nəyə gəlmirsən gələ, nə olub? Dedim, bəs belə-belə, durdanın xanım rasiyada qışqırır ki, bəs bizi hər yerdə mühariz Getdim dostbalkomda heç kəs tapmadım. Dinləyicilərə xatırladıq Dürdanə xanım kimdə ola bilər, bilməyə bilər. Dürdanə xanım Ağayeva həmən 8 gün o əsirlikdə qalan 20 yaşında qız. Mən ona milli qəhrəman yoxa bilmirəm, ondan yuxarı nə varsa onu vermək olar. Ona dözən o qadına. Oxucularımız da bilsin deyə xatırlar. Mən bilsinlər ki, kimlərdir, kimdir də o. İndi bu da İtaliyadadır. Bu da İtaliyada Xocalını tanıtmaq bizim İctimai Birliyin İdarə Heyətindədir. Bu dəqiqə o Xocalı Soyqırım İdarə Heyətinin üzvüdür. Yəni, biləsiniz, təşkilatımızın. Yəni, dünən yoxsuraq oyun mən ondan danışım, dedi, dayım, mən İtaliyaya gedirəm, özgünüm və orada bunu tanıtmaqdan ötəri. Leyla xanımın köməkliyi ilə bizim, Əliyevanın, Ehriman xanımın, bizsə prezidentimiz getdi. Mən o şəkillər göndərəcəm bu dəqiqə, indi həmən bu günləri, keçən günlər şəkillərini istəyib göndərəcəm. Bizim Türkiyə də göndərəcəm qardaş Türkiyəmizə, oradan da istəyiblər. Şamın müəllimi də Sabiroğlu 5 nəfərlə oradadır. Bizim nümayəndələr orada bu dəqiqə həmən bu Xocalı soyqırım tanıtma ictimaiyəmi, Xocalıların necə olur tamısını orada tədbirlər keçir, orada çıxış edirlər.
Neyse sözüm onda döndü. Neyse geldim girdim dedi git sen şey espalkoma. Ben de geldim. Elimi giyinip geldim. Geldim içeri girdim gördüm bir nefer oturdu. Dedi prezidentin Salahattin muayenesi yap. Dedim yaxşı Salahattin muayenesi sen prezidentin de bizim. Bəs Xocalıdan kışkırma kaç gün sen burada panika kaldın mı? Yoxsa seni bu dakika saldırarım içeri. Ben de silahsız geldim. Hem onu bilmir için üstümde silahım o bir silah üstümde. Dedim sen buraya konak gelmişsin. Sen adam cemaatin tanımışsın. Ben de sana benden büyüksünüz, yaşlısınız. Bizde etika kaydalarını gözleyen var. Evde anam, atam, mabeyler gelir. Size de büyük hürmetim var. Gelmişsiniz, konaksınız. Ben size deyelim ki, rat size barbar bağırır orada. Gidin gözünüz kulaksın. Bunu deyince bir dönüm kapasıyla Allah verdi bağırıp girdi içeri. Bu duran kimi, durdu ayağa duran kimi, Allah verdi bunun üstüne dedi, hani senin o koşunların? Dedi Bakı'dan, ne bileyim, tank gelir, BTR gelir, koşun gelir. Hocalar orada barbar bağırır. Dedi, akşama gelip çıkar. Narahat olun, Allah verdi be. Siz gidin bu dakika batalarına deyilir. Ben de Allah verdi, o düştü piyoda, gitti şeye. Karagöl. Gitti orada dedi ki narahat olmayın. Bunlara da haber verdik biz. Şunlara bu dakika biz giririk. Dört taraftan gireceğiz. Şirin Mirzeyev'in batalyonu, Fred Asim'in bizim Erşad'ın hamısında bütün uşaqlarla. Burada işte daha da altı oldu. Buradan bağır bağırır buralar gelin. Ahırda Allah verdim ağa gayet ki saat 8 idi. 8'in yarısı idi. Gerek bak 20 demiş ki dedi ki geç gör onları hanım. Dedim ben ne oldu? Gördüm ki spor komutu adam ne diyor? Ha dedim ben burada dedi Hindistan'ı icrasa gidiyorlar. Biz de Kındırız'a değil de ona kasabe deyirsiniz, ne deyirsiniz? Orada kasabe dedi. Orada icrası gördü. Dedim ben burada Xocalı'dan gelir kasabe nedir? Öyle oradan da yok oldular buralar. Xocalı gece bir barbağa ucuma geçtiler Xocalı'ya. Kız kırana kadar taş ses kesildi. Rasyen'e de alakalı geldi. Biz niye gitmirdik, hücuma gitmirdik biz batalyonu? Sabah bizim üstümüzde yıkacaklar ki. Siz gittiniz, Ermeniler onları kırdı. Ahırda mecburiyet karşısında ucuya biz bunları karşılamalı olduk. Seher'e yakın. Dediler ucuya kırırlar bunlar. Her bir taraftan, her batalyon bölündü. Hardan girmek lazım cemaati karşılamak. Mesela biz Naxçıvan'ın üst tarafından, Balıhmer'in dediğim Kətiyin beşkesinden oradan çıkandık. Bilirsiniz, biz gittik orada, öyle bir hadiseler gördük ki, o çok adam bu tiyatrda senaryolar yazır. Şimdi o bədii de olur, sənətli de olur, yazırlar. Ama ben sənətli filmden danışırım. Sənətliden. Saat haradasa 6'nın yarısı olmazdı. Işıqlaşırdı zorla. Gördüm ki, karın içinde, Allah sana düz yeri var əməllim. Karın yeter yağırsa, elə bir içində bu kar yok idi, gün çıxırdı. Gördüm karın içinde bir kadın uzanır. Bölümdə də adyal var. İki uşaq. O adyalı götürüyor, biri bu yüzden, biri bu yüzden. Sallanasının üstüne. İkisi de girir oraya. Böyle kayalık var, böyle kayalık o tarafında ermeni gördüm. Gördüm ki ermeni gel ki o uşaqları götürsün. Allah rahmet eylesin Elmana. Dedim Elmana onu al şeye. O uşaqları götürecekler bir tane. Biz de girebilmiriz. Her taraftan olan diyor, biz girebilmiriz. Neyse, Elman oynadı, bu ermeniler kaçtı geri. Birini vurdu ermeninin. Biri de tepeden onu da vurdu. Şey, onlar gördü ki bizce koşun gelir burada. Kaçtı. Biz gitti yollara kaçtı. Gittim. Gördüm onu öyle. Yanında da bir kişi vardı. O da bilmiyorum. Dedim mühitleri götür. Mühitleri götürdük. Hatta bir avtobüs vardı. Avtobüsden danıştık. Biz hemen gün 15 mühit çıkarttık. 30 yaralı. Bilirsiniz 15 meyde akırıncı gün çıkan avtobüsü vurdular. Grantamiyotla mı yoksa minamiyotla mı? Avtobüsün hemen avtobüs giren oğlanın kılçaları yoktu. Onları çıkarttı. Tezdenden meyitler bir de bir tezden meyit oldu. Yaralı bir de yaralandı orada. Hemen yerde biz avtobüsden çıkardık. Bilsen ben girdik. Girendi bir de gördük şerliğin içinde. Bilsen karanlıktı şimdi ki böyle. Gördük oradan terpendiler. Yere bildiği Ermenilerdi. Uşaklara dedim ki yatın. Hazır olun. Bir de bir kişi Azerbaycanlıyı Azerbaycanlı bizi. Öyle bildim ki Ermeniler yalanlan diye. Dedim ben bir gözlüyüm. Bir de gördük ki bir nefer olan ahlı şeyli Maykalı. Lüt Maykayla. Kan buradan karnından yaralanıp sıkıflar böylesi. Elinde de koşarlar. Benim yadımdan çıkmaz. Bir nefer kızıydı. Geldim ona yakınlaştı ki bu benim kardeşimin tapan sesidir. Polis de işleyir. Belki lazımınız olur. Bizi çıkartırsınız buradan. Bir 280 nefer adam çıkarttık. Vali benim düz değil. Oradan cemaat gelirdi. Kabağını kestiler kırdılar. Kim çıkabildi çıxdı. Mən sayla bağlı ciddi belə deyək də, yanlışlıqlara neçə ildir yol verilir, doğrumu? Mən bilmək istəyirəm Zahid bəy, əslində rəqəmlərdə real rəqəmlər nədir? Yəni Xocalı faciəsində dünyasını itirən şəxslərin sayla bağlı. Mən bildiyim qədər elə bir çox yerlərdə 600-700 rəqəmi səslənir, amma sizin verdiyiniz rəqəmlərdə, sizin hesabladığınız rəqəmlərdə 1200-lərdən artıqdır, doğrumu?
Size bir söz deyim. Buyurun. Hele Xocalı hadisə başlamamışlar. Ağdam'a 2000'den çok tabut gelmişti. Getirip koymuşlar, yığmışlar onu. Biz de mehter kaldık. Gün gene dalga olacak, muharib olacak, ne olacak? Soruştuk ki bu nedir? Dedi ki, bəs getirdi muharibə görəcəndi ki, 2000'den çok tabut gelmişti. Hazır tabut. Ha bu tabut gelip yığmışlar ona. Bizde malik hekim var. Getdi, girdi o icra hakimiyyətinə. Dedi, bu ne sözdür? Bu tabutlar neye gelir? Allah verdi, getdi. Hele onda hayatı yok idi. Demeli ile bunu hazırlamışlar bu 2000 tane tabutu. Bunları hazırlayırdılar. İnan Allah'a orada kətiğin üst tarafı var bir tane yer. Yarıq deyir de bayaqlar, yarığın üst tarafıyla. Səhər açılır. Cəmaatı çıxartdıq. Soruşduk ki, gələn var. Uşaqlar bize dedi ki, yox, gələn yoxdur. Biz nə bilək ki, gələn gene var. İkinci dəstədə Arif, şey, Əlif Hacıyev gir, Arif Əliyev gir, tanıyır bak bunlar. Cəmaatı çıxarda gəlir. Demə plemato qruplar hazır, həmin şeyin üstündə. Burada ben əsker fotoğrafında bir adam tapmadım. Bir tane Əlif Hacıyev ile Arif'i gördü. Bir tane de biri vardı, yıkılmıştı üstünde paltarı komple bunu giyin. Kışlağı şeydi, əsker formasıydı. Ama elinde ne avtomat vardı, ne bir şey. Biraz da yaşlıydı. Haradasa bir 55 yaş olardı. Yani belki de özünü müdafaa batardı. Deyə bilməzdim. Qalan hamısı bilsin kim idi? Qoca, kadın, analarımız, bazılarımız, uşaqlar, qoca kişiler. Bilirsiniz ne təhər? Meçhulunzada kinosuna bakmışsınız, o yemeği yapan hamını kırarlar. Onu görmüşsünüz, değil mi? Şimdi faşistleri orada verirler. Bunlar faşistler, bunlar millettir. Bu millet yer üzerinden. Onun için Şah İsmail Xatayi bunun hamısını silir, iki nəfər saxlayıb da. Gel onlar da silirdiler. Bilirsiniz ne tarif? Bu uşağı niye öldürürsün? Uşaq sahne lazım, kadın sahne lazım. Koca kişi. Bakırsan koca kişi, 80 yaşı var, 70 yaşı var. Bunu sen niye öldürürsün günahı? Bilirsiniz o təpənin üstüne tarif? Otun dizi üstüne yere. Bilirsiniz ne tarif? Şahbaz vardı, benim komandiz vardı. Dedi komandir, kalk hala sınav ver seni bura. Mən dizi üstü tuttum, böyle yalvar kaldım, başımı kaldım Allah'a. Dedim, ay Allah, bunların günahı neydi? Bu insanların günahı neydi? Deyin görüm. Axı bunlar əlinə silah alıp vuruşan döyürlər. Bunlar kadın, uşaqlar. Bunlar cavan kızlardır, koca kişilerdir. Parmaqların kəsbləri. Bunu çək çıxart da buradan. Səhər səri hələ, səhər səri biz meyitləri götürməmiş. Hansı 9-10 bax, inan Allah'a gördü, baxırdan məni sürdülər. Dözə bilmədim, dedim, ay Allah, hansı bir əlimə düşeydi? Mən istəmirdim, mən silahsız adama güllatmıram. Nə qadın hocam, mən andışmışam. Zahid müəllim dedi, yer də belə bir yer idi. Orada biz düşəndə, oradan güllər haradan atılırdı, heç kəs bilmirdi. Elə baxdım ki, orada yıxılır, orada rəhmətli Əlif. Orada mənim böyük-böyük idi. Əlif dedi ki, öz uşaqlarına, gəl çıxan buradan görəyin, haradan atılırlar, o tərəfi keçəyin. Təxminən çıxdılar, bir 20-30 metr keçmişdi, gördüm Əlifin yanındakı uşaqlar çıxırdı ki, Əlifi vurdular, Əlifi vurdular. Orada, rəhmətli orada qaldı. Yəni, orada elə bir yer idi ki, bilmirdin haradan atırlar. Dörd bir tərəfdən atırdılar, orada da körpələri, həm snayperləri, onların çox güclü işləyirdi orada. Həm də ki, minamyot, hər şey, yəni o düzdür. Var əməlim, bir dərəli söz deyim, bilsin ki, orada nətərdə, üzr istəyirəm. Seydağa mənsumu ondan sonra gedir çəkifdə həmin yeri var. Məsələn, bilirsiniz orada, Arif Əliyev birbaşa bilmir, elə bir suda durur, birbaşa pneumatın üstünə girib. Bax, belə parçalanmışdı. Əlif Hacıyev cəmaatı çıxardık belə, günlər neçə, insanı bir günlə bəsdir, qardaş. Şey, Aqil Əliyevi gətirilmişlər, qılçasından yaralanıb. Sonra onu sarıyıblar tikanlı məftilə. İnsana bir-birə güllə vurarlar. Aqil Əliyev. Bir şey soruşum, bax, danışır Zahid Bey, sağ olsun, bütün detalları bizim de içimiz sarsılır, hər o detalları dinlədikcə, onların heç birini, həmin şəxslərin heç birini əksəriyyətimiz tanımırıq. Amma indi siz canlı şahidsiniz və az öncə də danışdınız, o hissəyə qədər danışdınız, hansı ki artıq sizi əsir götürdülər və əslində ondan sonra yaşananlar faciənin əsil, belə deyək də, nümunəsidir. Necə ki, Zahid Bey bayaq ağrı ilə, acı ilə deyir ki, onlar necə insandılar, yəni onlar bunu necə edə biliblər? Adamın ağlına belə gəlmir ki, insana belə deyək də, bu işgəncənin ən ağla sığmaz üsullarından istifadə edirlər. Siz bunu canlı-canlı yaşamışsınız. Sizin həmin o günlərdə, o 27 günlük əsirlikdəki, keçən günlərinizdəki belə deyək, sizə qarşı olan hadisələr, sizə qarşı edilən işgəncələr, onlarla bağlı danışa bilərsinizmi? Siz erməninin yəni, etdiyi vəhşilik Azərbaycanlılara deyil. O insanlara qarşıdır. Yəni insan insana qarşı heyləri çəkiləməz. Onu ancaq o Afrikada
ki o meşelerde yaşayan birbirinin etini yiyen insanlar, onlar yemekten ötürü ancak birbirini öldürürler. Ama bunlar salgı olmak için. Böyle, bunlar yaşamak. Orada bir epizod oldu. Bir ana cavan gelindi de, güllə dəyib ölür, böyründə harca yaş yarımında uşaq çığırır. Beləcə söykənib anasına çığırır. Mən gəldim, onu qucağıma götürdüm, çəki çıxartmaq məqsədiylə. Elə heç qucağıma götürdüm, 1-2 metr aralaşmamışdım. Gördüm, uşaq qartıdır. Sonra çöndərdim ki, arxasından güllə dəyib, anasına da dəyib, buna da dəyib. Uşaq orada öldü. Mən qoydum, o mənim yadımdan çıxmıyor. Məsələn, o epizodlar. Yani bu insanlığa sığmayan bir şeydi. Onlar biz əsirləri orada döyəndə siz necə döydülər? Məni saldılar bir ortaya, harca bir 10 nəfər, 8 nəfər erməni beləcənə durur sakit. Məni ortaya salanda qəfilətən avaçları çıxartdılar, stol qılçaları. Onların polis şöbəsinin biz kameralarındaydıq da. Polis şöbəsinə ağdamdan atılan qıraq düşmüşdü, dağıtmışdı üstü. Onlar orada qırılan stol qılçalarını götürüb onunla döyürdülər də. Demək, qəflətən eyni vaxtda həminkilər eyni vaxtda udarın nəfər vurdularsa, mənim birinci buradan deyil. Hələ bu hələ işləyir bu yara. Şum getdi, yıxıldım. Ondan sonra dana oldu, bilmirəm. Mənə o qədər orada döymüşdülərsə, gətirdilər. Təsəvvür edirsiniz, qışın o marozu göydən yuxarıda fortuşka açıq. Qar üstümüzə vurur. Paltarımızı alırlar da, bunlar görür nə qədər ac, bunlar nə qədər şərəfsiz millətdirsə, oradakı insanların hansının əyağında yaxşı sapıq var, hansının yaxşı əyəqqabı var, kurqası var, hamısını alırlar. Mənim bir kurqam vardı, içi məxli, sakalını gətirmişdilər. Onu mən İçini özüm giymişdim, çölünü vermişdim Elxana, Alazanatan Elxana. İkimizdən də aldılar onları, birləşdirib götürdük, getdilər. Yəni, o boyda yəni soyuqda yer beton, əynimdə üzr istəyirəm bir mayka, bir sifarişli nişal var. Suyu tökülmüşlər belə, suyu. Onlar da sızdırmışlar. Orada yer donur, otağın içində yer donub. Bizi nətər döyürdülərsə, 3-4 saat bədənimizdən tər gedir. Düşünmürdük. Sonra o tər quruyandan sonra titrətmə tuturdu. Bari Bey, bir dəfə hətta sizin səhv etmirəm, sizin hekayənizdə detal da var. Biz sizin bir dəfə hətta öldüyünüzü zənn edib uçurum aşağı, gölün yanına da atıblar sizi. Elə mi? O elementi danışa bilərsiniz əslində. Yəni, neçənci gündə baş vermişdi o əsrin, əsrliyin? Orada mən günləri təqribi təxmin edirəm. Çünki bilmirdim hansı gündür, gecəmiz yox, gündüzümüz yox. Amma onlar Xanabadda finiski evlər çıkmışdılar, finiski evlər. Onlar əvvəl bir post yeri qurmuşdular. Sonra o postu çəkmişlər irəli, orada bir fin evinə, evinin böyründə bir dənə təpənin içini, ortasını yarıb, ortadan divar hörür. İçini onlar eləmişlər, onlar post yeri. Əvvəl olub, sonra çəkmişlər qabağa, ağlama tərəf. Orada martın 6-sı günü, zaten mənim çox yaxşı bilir, ağlamdan hücum olmuşdur əsgərənə. Məni martın 6-sı günü gətdilər ora. Çox möhkəm döyüblər, pis vəziyyətdəyəm, yəni ölümcül vəziyyətdə. Martın 6-sında ağlam ki, hücum elədi, əsgərənə aldı. Bunlar postdan qaçanda gəldilər, girdilər ora, mən olduğum yerə. Orada bunlar avtomat silah ata bilmirdilər. Bir-birinə girdim deyirlər, ermənindən də bir azı başa düşürdüm də. Deyirlər ki, güllə atmayın da, səsimizə işidəcəklər. Adamlar yaxınlaşır. Onlar avtomatın üzü ilə mənim nə cürə döydülərsə, mənim huşum getdi, pis vəziyyətdə qaldım orada. Bunlar çıxdı. Çıxdı, qaçdı. Aldamlılar gəldi, aldı oranı. Aldamdan gələn batalyon gəldi, aldı oranı. Mən onların səsini işlədirdim, açıq, aydın. Hamısını, amma gözüm baxırdı, bir də yuxarıda dəmir qapı idi, onun üstündə deşiklər vardı, xırda deşiklər. Oradan yanan fineblərinin alovunu görürdüm.
Səslərini işitdim, amma gözüm çatmırdı ki, tərkilə bir işarə verən kimlə buradayım da. Ermənidə bir evinin beşini gətirib yığmışdı ora. Hansısa bir əsgərinin gətirib yığmışdı ki, ora təhlükəsizdir də. Demək, bir gün onlar oranı əsgərini saxladılar, sonra kömək gəlmədi Bakıdan. Onlar təzdən çox çətinliklə qayıtdılar, çıxdılar. Orada hətta bir İlqar adında, səhv eləmirəmsə İlqardı, onun qardaş təcəlisi tapdı məni. Düşüb erməninin öz postuna, erməni ilə 6 gün vuruşmuşdu təkcə. O Sabirabaddan idi, deyəsən, həmişə olan. Çünki onda əsir götürəndə, minamiyyətlə vurub əsir götürmüşdülər. Orada elə bilmişdilər ki, bir rota var. Yaxın düşə bilməmişlər, o oğlan necə döyüşmüşdüsə. Böyür-böyürə bizi uzadanda, mən ancaq onun elə bir belə uzanlı halda onun belə boynu istəyirdim ki, hündür boy bir oğlandı. Sifətini görmədim, çünki işimiz də pis vəziyyətdə idi. Bax, onda 6 gün mən orada qaldım, yəni meyit vəziyyətində. Gəldilər, 6-cı günü mənə oradan çıxartdılar, sürtdüyə gətdilər. O da bir belə, ondan biraz aralıb, belə bir dağ kimi yer vardı. Ardaca bir 60-70 metr hündürlüyündə bu fason belə bir dağ. Altından da su gedirdi. Mənə oradan biri ayağından, biri buradan götdülər, turladılar. Düz yomalana gəldim, düşdüm suya. Mən o sudan bəlkə 5-6 saat ərzində çıxdım, çıxa bilmirdim. Gücüm yox, taqət yox. Çox çətinliklə çıxdım, gecəni orada titrətməklə qaldım. İnsan bilirsiniz, nəcürə titriyir. Həminki vaxtı 4-5 nəfər o insanı saxlaya bilməz titrətməsini. Əl-əyaq o qədər sürətlə belə-belə çənə, bütün yəni yaralar belə gəlib, ağız, burun, hamısı yara da, dişlər kərpətindən qıranda gücüm çatmayıb istəyirdim, özür istəyirəm, istəyirəm ağzımdakını şölə verim. Gücüm çatmırdı, yığılıb belə, saqqaldı belə, tutmuşdu ağzımı. Təsəvvür edin, o titrətmə o yaraları tərpədirdi. Bütün bədəni. Səhərə qədər mən qaldım orada, səhər gəlib oradan baxarlar, görərlər ki, tərpənirəm. Təzdən götürüb apardılar. Mənə deyirlər, sən çox dedilər o sözü mənə, sən bədənin it bədənidir, sən ölmürsən, sən deyir. Niyə ölmürsən, bir belə eləyirsən, özünə eləsən, ölmürsən. Onda, yəni, Zahid müəllim düz deyir, biz Ağdamdan o vaxtı gözləyirdik. Hətta bizim icra başçısı Erman Məmmədov o vaxtı gətirib bir dənə cöngəni də bağlamışdı yol ağzındakı. Bakıdan deyirdilər, səhər hücum olunacaq. Günorta abidimizi orada eləyəcəyik. Günorta deyirdilər ki, axşam yeməyini orada eləyəcəyik. Axşam deyirdilər, səhər yeməyimizi orada eləyəcəyik. Bizi hər gün belə aladırdılar. Hətta həmin döyüşlər başlığında biz elə bildik ki, hücuma keçib əsgərəni alırlar. Ki, Xocalıya gəlsən, belə proseslər yarandı. Yəni, mən sizin girovlarla dəyişdirilmə, erməni girovlarla, əsrlərlə dəyişdirilmə məsələnizdə, mən bilən siz də məsələnin tam mərkəzində olmuşsunuz, Zahid bəy. Siz necə xatırlayırsınız o hekayəni? Siz verilişdən əvvəl bir maraqlı detal dediniz. Peki, gözəl sual verdik. Axıra gəlib çatmadı, o axırıncı aparırlar onu ki, dəyişməyə, axırıncı günü onun nətəri, ondan soruşun ki, onu nətəri çıxartdılar çölə, nətəri çıxardıblar ki, onu öldürməkdən ötəri, elə belə çıxartmadı, o özü qoy deyilsin onu. Amma mən dinlədim, siz olar. Yəni, sonra mən deyərəm onu, sizə mən ona çatdırıram. Buyurun, demək, həmin vaxtı gətdilər mənə saxladılar, orada iki dənə Xocalı kişisi gətirmişdilər, Sonsuz Dəhliz filmində də o rəhmətə gedib, biri sağ idi, orada deyirdi, mən tanımadım. Səadətin əmrisi idi, mən tanımadı həmin kişi əlamdakı kişi. Nə qədər deyirəm, mən filan kəsəm, o elə döyün də axı. Çünki bədən tutuyu, ağız, burun, əyilif hamısı. Nəsə, mən o vaxta qədər hər gün erməni gələndə deyirəm, nə olar, güllələyim də məni öldürün də. Çünki insan nə qədər barmaq yandırılıb, qırılıb, tırnaq çıxarılıb, işgəncə hər gün yaralara vururlar. Şey, taxtanı götürür, yaraya bağlayır. Sürüşdürür ki, yara təzdən açılsın da. Onun ağrısı ən pis ağrıdır. Yəni, dözürdük, cavan idik da, indi dözə bilmərik.
Demek ben her gün deyirdim, ancak ben bunu etiraf edeyim, hiç bunu bilmirler. Yani gece yattığım yerde, yattığım deyende yatmak olur ki. Ben o vakta kadar biz Ermenistan'da yaşamış bir insanlar idik. Tabii. Yani mescide gelirdi, namaz kılanlarımız vardı. Ama bir o kadar inşaat edememiş de bu din. Ben ondan sonra her şeye inanırım da. Çünkü tıkkıltı geldi, bedenim öyle mühkemesir ki bedenim saklayabilmirim. Betonun üstünde tek kalmışım. Tıkkıltı birinci elebildim, ayak tıkkıltısı böyle tıkkıltı eledi. İstediğim gözüm açam, açabilmedim. Bunda gördüm, beni tuttular bile ama demir kapası olmadı. Tuttular bir kollarımdan, bir de dizlerimden. Sıktılar ama ağrıtmır. Belediğine bir dakika, iki dakika böyle durdu. Sonra tık tık iki adımdan yoka çıktı. Gözümü açtım, hepsine yoktu. Durup bakabilmirim mesela. Titretmem kesti bedenimden. Titretmem kesti. Özümden asılı olmadı. Hatta elimi böyle kaldırdım yukarı. Böyle elimi böyle plastinle sarmıştılar yandırıp kırandan sonra. Böyle plastinle sarıp böyle pişmişler de. Sonra hayli müddet böyle kaldım. Gözümü yumdum. Esmem yoktu ama. Bir de tık tık eşiden kimi gözümü açtım. Onu da ben gördüm. Kurban olum Allah'a, Allah'ın gönderdiğini. Belki ben gözüme görseniz. Ama ben fark gördüm, benden danıştı. Onun seyirsi günü Ermeniler çıkarttı, bana dediler ki sen her gün deyirsen biz elemiriz ama bizim seni öldürecek. Ben her gün deyirim ne olur, bir gülle vurun ölüm de, kurtarım da bu azaptan. Çıkarttılar, dirediler divara. Aralıdan atmak isteyen de öyle bir şeyin Allah'a kurban olun, dilim asıldı. Dedim, icazə verin bir söz deyim, dediler, ne deyirsen denem, dedim ki bu cinayenin neşesidir. O ondan soruştu, bundan neymişsen ayı dedim, soruşuram da. Dediler, ayın 21'idir Mart'ın. Dedim, ben Mart'ın 22'si akşam saat 6'da vaxtı da deyirəm. Mart'ın 22'si akşam saat 6'da mənim doğum günümdür. Təsəvvür edin, vaxtı da deyirəm ha, doğum günüm. Dediler, nədir, akşama kadar yaşamak istesən? Dedim, hə. Dedi, onda səni işkəncə ilə öldürəcəyik. Dedim, yaxşı, nəsə, demək, oturup gözlüyürəm, həm iki vaxtı içeri bir qrupa ermənilər girdi. Bunlar başladılar mənimlə belə yumuşaq təhbət eləməyə. Biri belə baxdı, danışdı, dedi, sən valiq dövsən? Dedim ki, hə. Dedi, mən tanımadın, biz hərbi hazırlıqda bir yerdə olmuşuq, sən mən döymüsən orada. Dedim ki, hə, ağlayırdı az qala, deyirdi ki, kəş o günlər olaydı, sən mənə hər gün döyəydin, amma həmin gün olaydı. Demək, onlar getdilər, mənə yemək getdilər, yemək getdilər, qoydum ağzıma, buradan keçmədi. Dalbadal onlar məcbur elədilər ki, ye, vaxtımız azdır. Buradan keçmədi yemək, qaytardım. Nəysə, səhərsi günü oturub gözləyirəm ki, nə baxsa gəlib aparıb öldürəcəklər, axşamı gözləyirəm. Axşamdır, hələ şəhər qarışmayıb, amma axşama da saat 4-5 bilmirəm bu vaxtı. Ermənilər gəlir mənə, ondan bir neçə saat qabaq, İçeri girdiler, gördüm yani bu girenler ele böyle geyimde döyüldü. Ellerinde de bir yere benim şekilime bakır. Bana bakır, deyir ki, sen Vali Hüseyinov sensen, dedim he. O iki tara selam Vali, sahib oğlu biz de soruştu, dedim he. Bu şekil senindir, dedim he. Benim de, çıktılar gittiler, tam benim ağlım işine gelmiş. Səhərsi günü gəttilər, məni çıxartdılar havaya, havadan, havaya çıxardan kimi yıxıldım üstə. Yəni hava görmürdüm, yıxıldım. Bunlar məni gəttilər, bir dənə uaz. Qabaq qapını açdılar, oturdular. Mən də fikirləşirəm ki, aparırlar öldürməyə işləncəyinə. Yox, özür istəyirəm, var imi mən, şaxlı. Deməli, onu çıxardıblar, yıxıblar yerə. Bu ayda mən çıxdım uazdan.
Gördüm mumbir, onun rəisi. Dırıqdı, bu da yıxılıb yerə. Bunu istəyirdi ki, təpiklə başına belə vursun. Taciye yola salırdılar da, mən demişdim. Məni görən kimi, aa, Razaxıç bəy, salam, salam. Allah verdi nəsəri, bu görmüyor, bu istəyirəmiyor. Dedim ki, mumbir, mən tanıdın da mən ki, mən dedi, hə. Dedim, ondanızdan gelmişəm, onu aparacağım. Amma sen bu mayıma çıkacaksın. Eğer komandarım Allah verir, zaten verirse dövüşte. O insanı ne günü salmışsınız? O bilirsen dedim, o sizinle dövüşüyor, görmüşsünüz onu. Görmüşsen sen onu. Ha dedim, o muzikant değil, o dedim, o bilirsen ne deyik, gelecek. Ama böyle, ara bizi avtomatla kırırdı. Dedim, kırırdı, dövüşte. Burada kırmış ki, ben onu niye eleyirsiniz? Hüsnümden gittim, attım maşına. Bak orada dedim ki götür, o manat vardı, Vitali vardı, onların komandiri dedim götürün gelin. Onlar gittim onu kolunu tuttular, geldi kapını açtılar, ben de oturmuştum. Geldi o suda koydular bazen, ben de oturmuştum. İstimden ki özümü gücüyle sakladım ki onu vurmayayım, yoksa onu belki de borardım. Dedim ben bir danışıkla gelmişim, bak onu ne yaparım onu. Ben geldim, ondan sonra... ben geldim oturanda Zahid Mellim, bana dedi vali sen, onu da temiz Azerbaycan lehçesini işittim. Təmiz Azərbaycan ləhcəsini eşitdim. Çöndüm belə buna baxdım. Da həyəcandan hər şey eləyirəm. Amma onlar mənə orada ayrı paltar geyindirdilər, əyarma ayaqqabı geyindirdilər. Yaralarımı buradan qopartdılar. Şeylərin ki, sifətim normal görsənsin. Çöndüm Zahid müəllimi görəndə həqiqi indi bu da saqqal belə Fidel deyirdilər. O vaxtı ləqəbi saqqal belə əlində də avtomat, qranat hazır vəziyyətdədir. Elə bil ki, buna da hücum eləsələr, yəni nəsə eləsin. Elə zənə məni götürdü, gəldi. Orada rəhməti Allah verdi, Bağırov çıxdı qabağıma. Orada bunlar ikisi də Allah verdi, Bağırov da, Zahid müəllim də nə tər ermənilərə cümdularsa, o uğraşlar, alçaqlar, niyə bizim adamları bu günə salırsınız? Orada üç nəfər erməni qadını gətirdilər məni dəyişmək üçün. Orada mən hələ də gözlərimi inanmıram, şokdayam. Orada o çəkiliş də var. Mən orada şokdayam, həqiqətən. Mən o şokdan haradasa 10-12 gün sonra... Seydala mənim o çəkirdim. Hə. Rəhmət. O kadrlar qalıb o kadrlar. Kim gelmişti? Değiştirilme kadroları. Hadi o da oradaydı. Tarık da kardeşim idi çekeyim. Benim evet. Kardeşim Tarık Arayıp çekirdi. O da oradaydı, çekirdi. İstifade olup ümumiyyətlə o kadrlardan hansısa sənədli filmdə ümumiyyətlə? Çok verildi. Yok, o kadrlardan yok. Məhz o kadrlardan? Seyralardan bu da kadr. Allah verdi, Bağırov vermedi. Getdim, bu gedir dövlət televiziyasıydı da. Çox onları vermirdiler axı. Amma rəhməti Seyidağa Mönsumov'da var. O da rəhmətə getdi. Onda elə bir şeyler var ki, biz onu Azərbaycanda çıxarsaq, çox şeylər olar. Kadrlar var, onları biz istəmirik çox. Amma vaxt gələcək, o çıxacaq. Niyə çıxacaq? Biz o torpaqları alacaq. Onları alanda, bunu indi dövlətin hesab dövlətçilim, yani bunu göstərək ki, baxın görün siz kim, bax soyqunum onu. Yenə də vermişik, kadrlar var. Dəhəsi, onu elə bir yerdə göstərirlər ki, yəni bu. Birinde Facebook'a bir o Vitali çıkıp orada deyir ki, ki Narodnu Front ya Xalq Cəbhəsi Qırıq Cəmaatı resim nədir belə. Yəni mən onu gətirdim. Desən özü də indi gördü görmədi. Cümdüm onların üstünə mağlamaq mənim tutur. Həm də indi uzaqdan uzağa qohumumdur. Söhbət qohumdan getmir deyə məndə. Mənim qohumum da xalamam yox. Mənim üçün hamısı eynidir. Biz oradan gəlsin Allah verdi baxıram. Bizdən kim o olsun. Allah ona qəni-qəni rəhmət eləsin. Allah bizdən o qardaşlara qəni-qəni rəhmət eləsin. Bilsən, Allah verdi olmasaydı, biz o nə meyilləri, nə də o dir adamların heç birini ala bilməyəcəkdik. Erməni ilə onu yer üzündən sələk edilər. Biz də onları Allahdıq. Ya biz siyasi təşkilatıq. Bunlar özüm üçün. Vitali də bilirsən, Allah verdən qorxuydu. Onun içiydi. Qorxurdu onların komandiri. Mən qadın meydindən Əlifin meydini gətirəndə bir də Arifin meydini. Bir karkadil gəldi, başladı fırlanmağa. Bir dəndə qrajanski vertoliot. Gəldi, düşdü. Erməni bizi götürdü oradan. Qadın meydləri qaldı maşının içində qazatmış altını. Dedi, yox, biz sizi vurarlar, o Rusdur gəlir. Apardılar bizi kətiyir, atlar. Sən dediğin yer var ya, səni saxlayan yerlərdə. Apardılar bizi saldırar oraya.
Gördüm cemaat aynen beri gel, her yerde mina oldu. Hamısını bilirim de. İsteyirim özüm oradan gidip şeyler değişen de insanları. Yani miyetleri götüren de. Kesler özüm gireceğim o şumluğu ona. Yani Ermeni böyle tuttuk, Marat vardı. Onu tanıdım. Ben de ara sonra oraya gitme. Dedim niye gitme? Oraya gidin görüm orada miyet var. Özüm görürüm. Dedi yok oraya gitme. Ya bir dedim ki ona mina alır. Ben beynimde onun çerçevesini çekirdim. Gördüm cemaat aynen beri şeyin üstünden beri gelir. Avtomatı çarptım bir tane attım ki beri gelmeyin. Kestiniz mine, iki nefer düştüler orada mine. Hemen vesalet yendi, çok adam görüp hemen getirdi. Çingiz Mustafa'ya düştü. 4-5 tane jurnalistle düştüler oraya. Bir uşak mıydı götürdü, onun yanındadır. Çekilir o çekilir. O da çekti, ağlaya, bir kişi mıydı götürdü, bir uşak mıydı ağlaya ağlaya. Hani 28 idi ama 29 idi. O günü ses almıştı. 29'u ben getirmişim, Elif'in miydin, hamısın, Arif'in de miydin. Bak bu günleri ben orada olmalıydım hemen önünde. Hani ikisini de bastırmışız bilirler hamısı. Söhbet ondan gitmiş. Ben hemen bunlar geldiler. Düşende İrmen dedi ki çıkmıyor. Vuracaklar sizi. 58 kadın meydi kalıp orada. Bilirsiniz kadınları. İki tane de biri İgitli'ye göre medal verildi. Sonradan bir dakika örmetli prezidentimiz ona şey verdi. Milli kahraman. Sözüm onda diyor. Haylattan sonra bunlar düştü. O iki tane meydi vetelot kalktı. Ben dedim bunlar niye düşmüşler? Bunları çekmeye. Gittiler. Ha bir benim yetişirde de girin de onu. Neyse ben kadın verdim götürdüm geldi. Apardık. Verdik. Arif'in kum muharebesi Arif'in kohum olsa da benim yoldaşımın halası, halası kızının oğludu. Ben onda derdim ki ben gittik. Sonra başladık bunlarla Allah verdi bağır oğlum danışıldı inan. Biz buraya başladık gündelik yedim meyitleri yumağa. 50, 60, 100 gücümüz çatana. Askerlerle gidirdik, Hoşalı sakinlerle gidirdik, gelirdik, yığırdık, gelirdik. Bir tane şey hüpsülat yardımdan çıkmaz. İnanırsınız hanım. Demeli 15. post var, bir tane bak onu gettiğim yer. Bu tarafından Seydavar Mensumov'du, benim Ermenilerdi. Başladılar yolda danışmak için, ara Zahid Bey'i götürseydik, öyle şey alardık. Ben de bu dediği için birden başa düşürdüm, o kadar olan içinden başa düşürdüm. Neyse, ben de silahsızım. Onların silahını atıram, yatanda da. Ben avtomat götürmürüm, onların avtomatıdır. Ama cebimde granat var, burada da tapancam buradadır. Herhalde ne bileyim kim granatı var. Gidirik. Körpün üstünde askerin köprüsü var, oradan gidirik, 10. posta gidirik. Şeyde, hak verdi de, meyidizleri yığmışık, Xocalı sakinlerdi, iki nefer, bir de askerlerdi. Onlarda şehrin üst tarafından, Karagay'ın böğründen kalkacaklar yukarı. Ben de orayla gidirim. Yolda burada danışında dedim, ben kimi tutursan sen. Sen beni tutabilirsin. Marat da maşın sürüyor, Talgil'de oturup Seydağ'a da yazık çekirdi. Cimden iki tane granada çıktım, belirledim ki sinir şey çıktı. Dedim şimdi tutursan açırım. Maşını sakladılar. Hamısı kaçtı, Seydağ'a yazık, Allah rahmet eylesin. Bak koydu ki, komandör Zuhal Salgur'un orada da o. Dedim ben de orada da götü Salgur'a. Götüdük sinir dedim ben gelin oturun maşına. Siz verebilirsiniz buraya bile gelmiş. Ya biz korkmuyoruz. Ya biz ölümün gözümüzü... Ya görmüşsen onlar ölümün gözünün kabağına alfamızı burada kırılıp sizinle ne kalıyor. Geldik hemen postan, şeyden geldim. Bundan 15'in posta gelende birden bir tarihde oradaydım. Allah verdiğim ben orada gözlüyordum. Belli değil Allah verdiği. Maşın anı mı? Dedim ki maşın diye oraya ne gelir? Dedim dedi ki? Dedi oraya niye gitti maşın? Esra ola demediler içindeki. Dedim yok. Hesap edin ki Gargar çayını görmüşsün de. Orayla oranın arası belki de bir 500-600 metredi. Bak böyle aradı, Şerlinin o Karagay'ın orası, askerlerin 15. postolları için. Dedim ki Vital ne olur ki orada? Dedi ki oraya mine bastırmışık teyze. Demen maşın böyle çıkacak, Şerlin mine düşünüldü. İçinde de bir yere meyit, teyzenin içinde dir adamlar. Demeli uşlağı çıkarttım. Silahımı çıkarttım tabancanı. Demeli, o suyun içiyle bilmirəm suda üstüm başım, yıxırılam, qalxıram, yıxırılam, ata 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 ata. Gördüm çatmıram, o yıxardasa 200 metr qalıb, 150 metr qalıb. Dedim kabinanı vurum, onda Haqverdi Üçəyə sırası. Haqverdi'nin tanıyı. Haqverdi Üçəyə mühakülatı görəyəm mənim gələm. Düz kabinadan dəydi. Bu notlu yedə, o da gəlib, onun qabağından keçib, təzdəndən elmanına o şey gündən keçib, gedib o tərəfdən çıxıb. Tətənin gülləsi də belədir də. Keçim o tərəfdən. Düşdü aşağı dedim, əlimdən beylədim ki, beylədim dayandı. Dedim dayandı. Hə dedim, məni vurdunu gör, oradan güllə keçir. Hə dedim, səni vursadım da. Bizə dəqiqədən sən dayanma. Gəldim, çatdım. İşte noja çıxartdım. Dedim, maşın ver geri.
Tamam, bakalım olsun Allah, maşını verdi geri, hemen onda xaricilər geldi. Xarici jurnalistler, benim kardeşim da Əsad Ökeyler geldi. Başladım axtarma açtığına, uzandım bak, böyle böyle açladım. Geldim gördüm ki tango şey koydular. Mina koydular. Dedim, ermeniler de geldi çıxdı, orada postları vardı. Geldi çıxdı, dedim, ama onun altına ifadını koymuşsun. Ara yok. Dedim, ala bilmez, sizi tanıyırım. Ala bilmez. Qıraqdan başladım kazmana. Qazdım, benim böyle attım, gördüm altta. Efadim koydular, iki tane, birim bu yüzden, birim bu yüzden bastırdılar. Karabala dedim, kaç geri. Hemen kapıydı. Kapıydı, kaçtırdım maşını, dedim git oradan geç. Karabala duruyor. Öldü, Rehmet Ava öldü. Elman da öldü, o da öldü. Elman özünü astı, dözmedim ona. Maşını kaytardım, kıraktan vurdum onu. Patladı, kalktı ki. Onda Allah verdi, bir talimi onda vurmuştu. Demişti, indi bu şereyle çıkmışsınız. İnanın, siz deyirsiniz, değil, say meselesinde. Mən o vaxtı məni çağıranda, mən dövlət televiziyada çıxış eləyəndə, bunu deyəndə, bu siyahını deyəndə Çingiz Aslanov çəkirdi məni, qardaşım Tahir də çəkirdi orada kamerini. Dedim, valla, bilirsiniz nə var, çox adam çox sözcək, siyahı var. Bizə apardılar, o siyahını mən orada deyəndə bir-bir adam, məni iki gündən sonra prezident aparatından çağırdılar. Heydar Əliyev olanda məni çağırdılar. Getdim, dedilər ki, nə qədər ödəyirəm, dedim, valla, bu siyahı, bu da bu. Mənim üçün Xocalı ora yazmır ama Xocalı. Nə qədər adı formulasına, pasport nömrəsi, bunlardır. Bilirsiniz, o siyahı getdi. Orada size deyirəm, inan Allah, oradaki siyahının çoxu yoxdur, onu var etdi, minlərlə. İnsanlar yoxdur. Mesela orada mesleki Türklerden haberim yok değil mi? Bilmiyorum hani. 3-4 meydan getmiş, 1-2 defa da çıkartmışlar. Mesela onlar hani, o Madıbeli'de Yerevan'dan gelen kaçkınlar vardı. Mesela onlar hani, onları kırdılar, onlar kaçıp gelmişler Xocalıya. Ondan sonra ne bileyim, Şuşa'dan kaçan gelenler, Laçın'dan, Kəlbəcər'den çoxları gelip oraya. Onlar yoktu. Biz o siyahıda belə kimsə deyir ki, belə onlar yoktu. İndi bax gerek ki, hamısı çıxacaq. İnşallah çıxacaq. Çünkü, çünkü biz bunu az önce, hele bir şey dediğim yok diyorsunuz. İlk defa bunları kıranda, Xocalıları kıranda, evvelce bir dediler, sonra iki nefer dediler. Şamil Sabiroğlu bizde Səhər gazetinin muhbiriydi. Yakınlaştım buraya, dedim, haradan gelmişsin? Şamil ile onu yeni tanıyorum. Dedi ki, ben Səhər gazetinde. Dedim, tez olarak haber ver ki, 234 tane meyit geldi bu dakika. Tez olarak haber ver. Bakı onu deyende, Bakı dedi, alabilmez. Ne tür olabilmez, bu dakika getirir yumruları bırakmamızı. Cemaat da orada çekilişler var, öyle böyle dövdü, yalandan dövdü. Faklanma şeyler. Sonra ben bazı şey de diyeyim ki, sonra oraya sözüm, mesela Durdanı Hanım, ağayım var. Hanım ölüm, yaxşı bilir. Necə əziyyət çəkmişdi, 8 gün, 20 yaşında kız. Siz fikirləşin, mən onun birisinə neçə yıl bundan qabaq görüşmüşəm. Neçə yıl? 2 il yarım olar. Mən onun üzrə çıxmışam. Mən heç bir Xocalının üzrə çıxmamışam. Qadınlar, bilirsən niyə? Kişilərini bilirsən, mən bir fikirləşin, məni tanıyar. Tanır. Amma onlar hamısı mənim bacım, anamdır. Dürdanı öz kardeşine göre əsirlikten çıkmadı. Öz kardeşimi de çıkarttım. Ben onun ikisini de çıkarttım. İkisini de çıkarttım. Ölüm yarım dedi. Ölüm vermişler. Öyle yerde girdim ki ben onu çıkarttım ki ben onu danışmanım hiç aldım. Ben onu gettim. Hakkıydı da orada dedim. Bak onun kohumu dedi. Hakkıydı rahmetli. Göttüm geldim. Hiç onu bilmedi ki. Ben ölmemiş ama onu bilen ben dedim. Yok. Ben oraya gönderen Allah verdi bağlı olur. Allah verdi danışmanları getmişim. Hüseyin Ağa'nın görür ne gündedir. Hüseyin Ağa'nın durduğu yerde böyle esir bu dakika yıkılır. 5-6 skor gelmedi ki onu dirildi. Bir de Türkiye'dedir. Onun eter kaburgasına kaburgasına armaturla. Biz hem ne güne salmışlar. Ben onu sürüye sürüye gettim. Ben onu gettim buraya. Siz insanlar gerek özür bir söz diyeyim de size. Özür istedim. Şimdi ben gördüğümü bana kim tapşırık verirse gidip onu elediğimi deyirim. Ama Xocalı'dan öyle danışırlar ki. Öyle danışırlar ki. Kurban olun. Valla orada olmuyor. Yalandan mı halkı niye bu tarafa bu tarafa asıyorlar? Niye bunu da valilikten danışır? Gelir durdanından danışır. Sen o birisinden danışır. O halktan gelin bunu eylemeyek. Halkı düz yol aparın. Gelin biz düzgün danışaq. Kim ne edip ondan danışsın? Eylemediği adamla çıkıp televizyonda başka şeyler danışmasın. Xahiş edirəm sizden. Bak bütün halkımdan xahiş edirəm. Onda bizim dövlətçiliğimizde gidip o yukarıdakiler de yalandan gidip şeylere çatır. Bunlar da elə bilir kim bilir. Prezidentimiz ne bilsin ki bu düzgün danışı bu danışı çıkmış? Düz deyil. Ya onun bir sefer ne bilsin ki? Neyle hanım ne bilsin? Ona göre de hamı düz danışı. Ne kadar adam ölüm hamısı çıkacak bize de inşallah. Buna da siyasi kıymet verilecek. Bir birliktir. Necə Amerika birisinin ştatında 28 ştatda 28 dövlət ona soyqırımı verirler. Biz de bilirsiniz nedir? Soyqırım deyirik. Biz de faciye deyirik. Faciye bilirsiniz ne de olur? Teatrda böyle bir sinari yazarlar. Bu müsibətdir. Azərbaycan xalqının çəkən bu müsibətdir. Bu müsibətdə biz bilsən normalıyıq. Bunun əvəzini çıxmalıyıq.
Aydındır. Mən sizə xeyli suallar və reaksiyalar gəlib, onları da qısaca icazənizlə oxuyaq, çünki sizi dinləyirlər və diqqətlə hər sözünüzə diqqət edirlər tamaşaçılarımız. Rəhman Qəhrəmanlı adlı tamaşaçımız deyir ki, çox heyib ki, bizim dövlət o qatillərin heç birindən qisas almadı bu 27 ildə, amma Ukrayna Donbasdakı rus komandirlərin hamısını aradan götürdü 2 ildə. Başda DNR-in prezidenti olmaqla başqa vaxtda deyirlər ki, çox güclüyük. Bu oxucumuzun rəyidir. Rəhman Qəhrəmanlı adlı oxucumuz, eyni oxucumuz deyir ki, Zori Balayan Xocalıda öz cinayətini özü etiraf edir. Onu cinayətkar kimi Interpol axtarışına verməyiblər. Niyə? Bu da bilinmir. Vəli Quliyev adlı oxucumuz, tamaşaçımız deyir ki, salam Simşuham, qonaqlarınıza da bir sualım olacaq. Əsgərən yaxınlığında vurulan milis işçiləri ilə bağlı videoda açıq-aşkar görünür ki, əraziyə gələn hərbçilər BTR və xüsusi silah sursatla gəlirlər. O gələn hərbçilər haradan gəlmişdilər ora? Ümumiyyətlə, Xocalıda onlarla bağlı Ağdama kimə məlumat verilmişdi? Məlumatınız var mı bu məsələ ilə bağlı? Ağdama gəlmişdi bunlar. Onu deyir, sizin məlumatınız var mı? Yox, onda gəlməmişdi. 6 martda deyir. 6 martda gəldilər. Şəhərin alt tərəfində bütün BMP-lər hamısı durdu. 2 saatdan sonra əmr gəldi yuxarıdan ki, mərkəzi komitədən. Çıxın oradan. Yoxsa biz özümüz girdik 6-sı. Bax, bu valə düz deyir. 6-sı 9 batalyon girdik. Ağdamın öz yerli batalyonları. Hücum elədi, gözümüz getdik, əsgərlərini aldı. Yenə də kömək gəlmədilər. Yenə də o Allahverdi Bağlıoğlu, Yağıboydu, Rzayev idi, Şirin Mirzayev idi. Ondan sonra Şəhərli nə idi onun adı? Oğlanın adı yadından çıxıb Allah bilməm, sağdı. General Arşad idi, Eldar girdi, qiyasdılar. Bunlar 9 batonu ilə belə döndük, hücum elədik, getdik, özümüz aldıq əsgər. Həmən bu Fred Asımın qardaşı Adalətlə biz mühafizəyə düşdük. Hamını çıxartdıq, axırda özümüz kimi çıxdı. Səhər saat 6-da gəldik. Bunu ya onu deməsin, o bizi aid deyildi. Onu heç biz dəqiqləşdirmək istəyirik sadəcə tamaşaçımız. Murad Xan Acısoy adlı tamaşaçımız deyir ki, salam Seymiş xan və hörmətli qonaqları. Bu gün Xocalı soyqırım xalqımızın hüzur günüdür. Hüzün günüdür. Üzr istəyirəm. Bu gün xalqımız Xocalıya ədalət yürüşü keçirdi. Bu yürüşdə Müsavat partiyası da iştirak edirdi. Onların Xocalı abidəsinin önünə gül qoymasına polislər icazə vermədi və bir nəfər infarkt keçirərək xəstəxanaya yerləşdirildi. Bu hərəkətin edilməsi sizcə bizim hakimiyyətə başucalığı gətirirmi? Bunu edənlərə münasibətiniz necədir? Allah bütün şəhidlərimizə rəhmət eləsin, deyir oxucumuz. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Müşfiq Əskərov adlı oxucumuz deyir ki, salam Seymiş xan, nədən Xocalının o vaxtı icra başçısını dəvət etmədiniz ki, orada olan xəyanətə aydınlıq gətirsin? Xocalını düşmənə təhvil verən icra başçısı 25 ildir deputatdır, amma Gədəbəyi də kənd azad edən icra başçısı türmədədir, deyir oxucumuz. Dəyərli Müşfiq bəy, biz müraciət etdik Elman bəyə, amma o burada deyildi, ölkə xaricində olduğu üçün bizim verilişə qatıla bilmədi. Amma bizim hal-hazırda studiyada gördüyünüz qonaqlarımız isə Xocalı faciəsini bütün detalları ilə bizim hətta içimizi ağırdaraq, belə deyək, mən bayaqdan hətta sizin danışdıqlarınızdan sonra özümə də gələ bilmirəm. O bütün faciənin bütün detallarını anladılar sizə. Diqqətlə dinləmişsinizsə görəcəksiniz bizim dediklərimizi. Ayxan İsmail deyir ki, Seymiş xan, bugün müsahibə verən Xocalı məmurlarının hansı fevral ayında 23-25 arası Xocalıda olub cavab verən də tələsməyin, şahidlər çox şeyi açarlar, deyir oxucumuz. Bu da bir retorik sualdır. Şahlar İsmail adlı oxucumuz, tamaşaçımız deyir ki, mən 1992-ci ildə şahidiyam Ağdamda Allah verdinin, Yaqubun, Asifin, Şirinin və onlar kimi oğulların mübarizəsinin. Allah o kişilərə qəni-qəni rəhmət eləsin. Mən o dövrdə 18-20 yaşındaydım, amma əsl vətənpərvərliyi və kişiliyi Allah verdi də onun daima yanında olan Elmanda, Əmirdə və onlar kimi neçə-neçə mərd qorxmaz oğulda gördüm. Xocalı qətliamı oğulların belini büksə də, yenə də onlar mərdanə qorxub çəkinmədən gecə-gündüz bilmədən mübarizə aparırdılar. Mən Ağdamda Allahverdinin Xocalıları əsirlikdən necə qutarıb qərargaha gətirdiyi mənzərələrini görmüşəm. Ölənə kimi onu da bilmərəm. İstəsəm də mümkün deyil, deyir. Oxucumu təşəkkür edirəm rəyinə görə. Şamil Cəfərov isə Allah heç birimizə səbir verməsin, deyir bu məsələdə. Amin. Ədalət Fred Məhərrəmov adlı oxucumuz, tamaşaçımız deyir ki, Fred Məhərrəmov yazır ki, Xocalı soyqırımı Türk dünyasında ermənilərin nifrətidir və Xocalı Rusiyanın 366 batalyonu və ermənilər daşnaqları Xocalıları qırdılar, soyqırım etdilər, deyir oxucumuz. Bir neçə rəylər var. Son bir rəy də oxuyum, vaxtımız imkan verdiyi sürəcə. Rəbbin Babayev deyir ki, niyə o əsirlikdə olan nə isə göstərmək istəyirdi, amma danışan kişi ona icazə vermədi.
Neyi nəzərdə tutub anlamadım oxucumu. Siz nə isə ifadə mi etmək istədiniz, yoxsa göstərmədi? Telefonda nə isə var göstərmək istədiyini deyir. Xeyr Rəbbim bəy, sadəcə olaraq tamaşaçılarımız, qonaqlarımızdan birinin getmə vaxtıdır. Yəqin siz telefonu göstərmişdiniz, yəqin onu nəzərdə tutur oxucumuz. Yanlış anlaşılma oldu. Bir neçə rəylər var. Rəbbim Babayevdəki Allah lənət eləsin milləti qırdıranlara ən çox günah özümüzünkülərdə olub. İstəsəydilər heç bu faciə baş verməzdi, amma Allahdan istəyirəm ki, bu vəhşiliyin cavabını alanların içində mən də olum. Bugün vuruşmağa hazıram. Allah'a and olsun. Sizi salamlayanlar, sizə eşq olsun deyənlər və sizdən danışdığınız hekayələrə görə Allah səbr versin deyən tamaşaçılarımız xeyli çoxdur. Mən də sizə çox təşəkkür edirəm. Bilirəm, bugün sizin üçün gərgin gündür. Bir neçə tədbirdə olmalısınız, iştirak etməlisiniz. Sizi dəvət edən bizim həmkarlarımız da var, onların da verilişlərində. Nə qədər çox danışsanız bu hekayələri, nə qədər çox bu həqiqətləri danışsanız, bir o qədər çox insan bundan xəbər tutacaq. Bilməyənlər, yeni nəsil yetişir. Dünən bu barədə məlumatı olmayan, keçən il bu barədə məlumatı olmayan bu il artıq məlumat əldə eləyəcək və bunun kimi bir çox insana biz öz səsimizi həm ölkə daxilində, həm ölkə xaricində çatdıracaq. Bir daha sizə təşəkkür edirəm. Çox sağ olun. Buyurun, mən söz verəcəm. Elvan Məmmədov haqqında dedi. Elvan Məmmədov bütünlü günü Xocalı olur şəxsən. Bəli. Yəni həm də böyür-böyürə gəlmişik xeyli yolun. Özü də şəhid verib, anasını şəhid verib, qaynları, qaynatası, nə bilim, xalası oğlu, baldızının çox Elman Məmmədovun həm də Xocalının rəhbər işçiləri, Xocalılar olanlar hamısı orada olur. Hamısı Tofiq Hüseynov, Əlif Hacıyev, ondan sonra Elman Məmmədov, yəni hamısı orada olur. Yəni siz bu cür qiymətləndirmək doğru deyil. Siz son olaraq demək istədiniz. Yox, bir şey var. İndi Valim müəllim deyir ki, dövlət adamları orada olub. Bir Elman müəllimdən Tofiq batalyon komandiri idi. Əlif də özünün komandiri idi. Onlar orada olmalı idi. Məsəl üçün orada çox adam olmuyor. Polis rəisi yox idi, prokuror yox idi. İcra aparatında mamun hanı və göstərin də ama indi deyirsiniz belə gəlin bizim danışaq. Yəni olmuyorlar da Xocalılardan danışaq. Xocalılardan danışaq. Mən soruşur. Yəni mən Xocalılardan danışaq. Xocalılar kim orada olur bu canları verirsə, mən yenə deyirəm sizdə. Çox sağ olun ki bizi çağırdınız. Mən sizə deyirəm bu televiziya bu vasitəsindən deyirəm ki, Xocalıların hamısı qəhrəmandır. Və Xocalı şəhəri qəhrəman şəhər adı verilməlidir. İnşallah, inşallah. Hamımız inşallah deyirik. Elə siz deyirik. Mən sizə deyirəm ki, o torpaqları biz, xalqımız, başda dövlətimiz başçı olmaqla bu torpaqları alacaq və orada da bayrağımızı asacaq. O şəhərə qəhrəman şəhər verir. İnşallah. Siz də çox sağ olun ki, bax belə verilişlər yaradınız, bax belə bir şeylər. Çox təşəkkür edirik, çox sağ olun, sağ olun. Oxucularımıza bizi dinləyən saat, 1 saat 20 dəqiqə ərzində bizi dinləyən izləyicilərimizə təşəkkür edirik. Növbəti verilişlərdə yenə sizi, bizi, cəmiyyəti maraqlandıran mövzular və qonaqlarla qarşınızda olacağıq. Bugünlük bu qədər. Sağ olun, salamat qalın. Çox.